Salam xanımlar, cənablar. Burdan Azərbaycan hakimiyyətinə müraciət etmək istəyirəm. Hal-hazırda evimizdəki də vəziyyət ideal deyil, başa düşürsünüz. İşıqlarımız gah sönür, gah yanır və Wi-Fi-a -ya bağlanıb bilmirəm. Ümid eləyirəm ki, mobil bağlantımız yeterli qədər güclü olacaq. Sözümü sizə çatdırım. Azərbaycan prezidenti İlham Əliyevdən soruşmaq istəyirəm ki, tarixi bilən bir adam, e, Moskvada e, təhsil almış bir adam kimi, dünyada belə bir sivil ölkə göstərə bilərmi? Yəni sivil altın üçəcək deyirəm ki, e, bu ölkədə yazarlar həbs edilsin. Yazıçılar həbs edilsin. Siyasətçiləri həbs edir, anlayırıq. Jurnalistləri həbs edir, anlayırıq. Əslində heç biri olmamalıdır sivil bir ölkədə. Amma siyasətçilər də, müəyyən baxımdan jurnalistlər də siyasi arenaya daxil olanda həpsi göz önünə alırlar. Yəni ayıq bir hesablama aparanda həps o qədər də kiçik bir ehtimal deyil Azərbaycan kimi ölkədə. Amma yazarın bütün həmi qalxanı da, həmi qılıncı da onun sözüdür. Yazarları hansı normal ölkədə həbs edirlər? Bunu İlham Əliyevdən soruşmaq istəyirəm. E, Kəramət Böyükçülü tanımıram. Şəxsən tanış deyilik. Facebook-unda aylardır profilini axtarırdım, tapa bilmirdim. E, belə anlıyıram ki, məni bloklayıb. Ola bilsin ki, sözümüz çəp gəlib, ola bilsin ki, hətta mən özüm bir qəbahət işlətmişəm indi. Bunun səbəbləri e, heçdimə maraqlı deyil mənə də o cümlədən. Mən Kəramət Böyükçülün yazar kimi keyfiyyətindən danışmıram çünki təəssüf ki Indiana kimi bir kitabını oxumamışam. Əlmək keçmib. Lakin o bir yazardır. O Azərbaycan cəmiyyətində bununla tanınır. Onun kitablarını sevədə bilərik, sevməyə də bilərik. Onun yazar keyfiyyətlərini kimi tənqid eləyir, eləmir. Yəni öz zövqünə bağlı məsələdir. Bu heç də həqiqəti dəyişdirmir. Yazarları həbs edən dünyada bir dənə sivil ölkə yoxdur. Mənim ağlıma Václav Havel gəlir. Çexiyanın prezidenti zamanında həbs olunmuş bir yazar, dramaturq. Düz deyəcəklər ki, bəlkə kəramət böyükçül Václav Havelin səviyyəsində adam deyil. Amma bizim ölkəmizdə Çexiya səviyyəsində ölkə deyil, İlham Əliyevdə Çexiyanın o vaxtki e, hakimlər, e, yəni hökmədarları səviyyəsində deyil. Dədim ki, insanın insan keyfiyyətlərini qoyaq bir yana. Bir ölkədəki yazarı həbs edirlər. Bu ölkə sivil ölkələr sırasında yer ala bilməz. Çexiya yanında Václav Havelin də agəbəti göz önündədədir. Bu adam sonra həbsdən sonra ölkənin prezidenti oldu. Və onu həbs edən hakimiyyəti xalqın qəzəb dalğası tarixin çöpləyinə atdı. Bu qədər mi? Ganunsuz bir ölkədə yaşayırıq. İlham Əliyev bu qədər mi? Xalqın feçiri xalqın rəyindən müstəqil görür özünü. İlham Əliyev başqa bir diktator da var idi. Sənin yaxın tanışın dostun bəlkə də Aleksandr Lukaşenko. Onun ağibətinə bax, onun getdiyi yola bax, onun trayektoriyasını ölç və özünün gələcəyini gör. Qayıdıram yenə dediyimə görə, dediyimə. Bir yazarın sözünə görə. Onu həbs etmək nə dərəcədə düzgündür. Düz danışığın aparıcısı kimi çıxış etmirəm, bir vətəndaş kimi çıxış eləyirəm. Çünki bilmirəm, bizim işıqlarımız imkan verəcəkmi indi ə, efirə çıxaq bu barədə danışaq. Zialılara, intellektualsaya, yazarlara müraciət etdim. Sizdən birinin, sizdən birisinin həbsinə Özrainizi bildirmək istəyirsinizsə, gəlin bizim kanalımıza. Yəni bu açıq müraciətdir. Bu gün də ola bilər, bir az sonra ola bilər. Səhər də ola bilər, birisi gündə ola bilər. Yəni biz vətəndaş olaraq müəyyən vaxtda, müəyyən müddətdə, yəni müəyyən mərhələdə artıq özümüz özümüzə deməliyik ki, basda yetər. Biz bu cür ölkədə yaşamaq istəmirik. Bəli, Kəramət bəy, anladığım qədər təhqirlər e, təhqirlərə yol verib. Amma in demand çıxım bu ölkədə, Birləşmiş Ştatlarda prezidentin ailəsinin belə kobud ifadəmə görə üzr istəyirəm. Var yoxunu söyüm. Buna görə həbs edilə bilmərəm. Niyə görə? Çünki bu birincisi cinayət sayılmır bu ölkədə. İkincisi bu mənim haqqımdır. İctimai şəxsləri söymək hər kəsin haqqıdır. Haqqı deyilsə, mənim ünvanıma çücə söyüşləri ilə, piyada söyüşləri ilə üstümə gələnlər çox olub. Onların cavabını verirəm. İlham Əliyev, mən sənin kimi prezident deyiləm. Mənim elimdə əlim, o boyda cəzalandırıcı aparat yoxdur. Onların cavabını verirəm, amma bir dəfə də kiminsə Həbs olunmasına çağırmışanmı? Məhkəmələrə müraciət eləmişənmi? Polisa məktub yazmışanmı? Yox, etmərmədən. Mənim zənnimcə adam ictimai arenaya çıxırsa, özünü ictimai şəxs kimi aparırsa, siyasətçilərə də aiddir, mənim kimi jurnalistlərə də aiddir. Biz tənqidə də, elə təhqirə də açıq olmalıyıq. Cavabını verməliyik amma jazalandırıcı aparata müraciət edib bizi söyənləri həbs edə bilmərik ya etdirə bilmərik. İlham Əliyev. Sanki o boyda siyasətçisən, sanki o boyda dünya səviyyəsində güya prezidentsən, səninlə böyük dövlətlərin prezidentləri otururdurur. Sən bir yazarın sözündən o qədər mi qorxursan? Yəni Busu Aluzun özün üzünə ver sən ki əlində DTX adlı cazalandırıcı güvvə var. Polis kimi evin e, cəmaatını evinə müdaxilə edir. Elə ki Aramət Böyükçülün mənzilinə gördüyüm qədərilə ordersiz, əlində hər hansı bir sənədsiz müdaxilə etdilər. Onları utandırdı. Uniformadakı polis geri çəkildi, amma dərəbəyi çıxdı ortalığa. Üsünü təqdim etmədən, hətta polis e, nəfəri olduğunu bildirmədən adamı tutdu, apardı. Bunlar hamısı canlı yayımdaydı. Bu rezaləti gördük. Amerikada bu baş versəydi, mənim evimə sivil geyimli bir kəs müdaxilə etsəydi, mənim onun başından güllə vurmağa haqqım var. Mənim onun başından güllə vurub öldürməyə haqqım var. Çünki bu adam özünü hüquq mühafizə orqanlarının təmsilçisi kimi təqdim etmədi. Evimə müdaxilə etdi və mənə hücum çəkdi. Mən kəramət bölcəlinin yerində olsaydım məsələn. Bu dazmış da kimi iki polis nəfəri durub orada bu səhnəcə müşahidə edir və müdaxilə etmir. İlham Əliyev Sən ya açıqca elan et ki, sənin ümiyyətlə xalqın qabağında hər hansı məsuliyyət hiss edirsəmsə, gəlin bundan başlayaq. Xalq səni sevmir. Xalq səni istəmir. Sənə yaltaqlananlar, sabah səni lənət lənətləyənlərin qabağında gedəcək. Bunu bilirsən. Təəssüf ki, bizim xalqımız yaltaqdır. Təəssüf ki, bizim zialılar deyilən zümrəmiz, təbəqəmiz yaltaqlardı səni sənin əlinə baxır. Səndən mənzil alır, səndən mükafat alır, səndən medallar alır və sair və elə xır. Özünü aldatma. Özünü məddahlarla əhatə etdin, səni heç də aldatmasın. Maşallah uca boyusan, boylan onların başından o tərəfə bax. Gör ki, onların Arxasında qalan xalq, cəmat sənənəkmi fikirlər bəsləyir, nə kimi münasibət bəsləyir. Sənin əlindən, mənim kimi, məndən qat-qat dəyərli insanlar ölkəni tərk edir. Sənin siyasətinin nəticəsində ölkədə savad, təhsil ümumiyyətlə yox olub. Ziyalı sözü söyüşə çevrilib. Mən müraciət etmişəm Facebook-dakı Zialılar varsa gəlin bu adamı müdafiə edin. Mənə yazırlar ki, zialı söyüş sözüdür artıq. Sən bu xalqı bu səddə çatdırmasan ki, bu ölkədə intellegensiyə deyilən təbəqəyə hörmət qalmayıb. İntellegensiyə deyilən təbəqə yoxdur əslində. Hamısı sənin cibində, hamısını məcbur etməsan ki, sənə mədhiyə oxusunlar, səni tərifləsinlər, sənə təşəkkür bildirsinlər. İlham Ali, sən birdən-birən necə belə ıı, Asiyalı bir xan oldun? Axı ah, sən görə Avropalısan. Arvadın görə Avropalıdır. Avropa kostyumları geyinirsiniz. Gucci belə, Chanel elə, Fendi elə qızların göz qabağında. Bütün pulların Avropada. Arvadın Avropada bizim pullarımıza kilisələr bərpa edir. Budapeştdə Parlament binasını bərpa edirsiniz. Bəs siz özünüzü avropalı göstərməklə heç olmasa avropalı adi avropalı uşağın, hətta uşağın yox, Avropaya gəlib 10 il yaşayan orta şərqli mühacirin səviyyəsinə çatmaq e, istəmirsinizmi təfəkkürünüzlə? Görgü ötür dünyasıdır İlham Əliyev. Avropa dəyərlərindən danışırsan Avropa şurasına dem vurursan söhbət edəndə Avropadan müşahidəçilər gəlir güya. Avropaya qaz satırsan. Bəs Avropalı nə zaman olacaqsan yani? Avropayla pisdirsə sən pulların orada niyə gizlənir? Avropa yaxşıdırsa onda onun dəyərlərini niyə mənimsəmirsən? Bir yazarı dediyi sözə görə Həbs edən birincisi diktatordur, ikincisi onun liberalizmlə heç bir xəbəri yoxdur. Üçüncüsü bu adam quldurdur. İlham Əliyev sən quldursan. Çünki quldur olmayan hökmdar, prezident deyəlim, padişah deyəlim, fərq eləmir, xan deyəlim. Quldur olmayan, dərəbəyi olmayan, quldur dəstəsinin başçısı olmayan bir kəs yazarın həpsinə icazə verməz öz ölkəsində. Qayıdıram eyni söhbətə. Mənə bir ölkə göstərin ki, orada yazarlar həbs olunur. Deyim sizə hansı ölkələrdir. Ərdoğanın rejimi Türkiyə, Çin, Rusiya. Hə Rusiya da də eləmirlər, utanırlar artıq bundan. Yəni görün bizi və təbii ki, yəqin ki, Afrikada bir iki dənə rejim tapmaq olar. Bunu eləyirsən Avropa Şurasına üzlük nədir? Avropa Şurasına üzsən əgər Avropa ideyalarından, ideyalarından danışırsan səgər, yazarı həbs etmək nədir? Mən bunu anlamıram. Mənə bu pis təsir eləyib, siyasətçiləri test-test tuturlar mənə suram. Niyə görə? Çünki zənnimcə biz bu məsələləri kanalımızda bacardığımız qədər işləndirirəm. Xahiş edirəm xalqa müraciət edirəm. Xahiş edirəm. Siyasətçinin, hətta jurnalistin, yazarı bir tutmayın. Yazar iyyə. Yazarın əlində, dediyim kimi, qalxanı da, qılıncı da onun sözüdür. Onun başqa müdafiə mexanizmi yoxdur. Arxasında siyasi partiya yoxdur. Məcəmsubudursa, arxasında müxbirlər yoxdur, həmkarları yoxdur. Bu adam yazardır, təkdir, oturur, fikirlərini yazır və deyir. Xayış edirəm. Həbs olunmuş yazarın özəl həyatından mənə fəqət gətirməyin. Onun nə bərdişləri var, nə bərdişləri yoxdur. Mən bu barədə eşitmək istəmirəm, çünki məni maraqlandırmır. Mənim üçün bu vətəndaşdır. Hökuməti, hakimiyyəti və hakimiyyətin qucağında oturan bir tula jurnalisti həm tənqid edib, kəskin şəkildə, həm də təqdir edib, bəli. Amma sözlə deyib Sözə cavab, əla anqab quldur göndərib adamın əlini, qolunu bağlayıb polisa sürütmək deyil. İlham Əliyev, sənin ölkəndəki məhkəmələr işləyirdi. Güya. Əminəm ki, cəzalandırıcı məcəllədə, cinayət məcəlləsində ya inzibati məcəllədə xeyli ə, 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 bəndlər var. Hüquqçunas deyil amma təxmin edirəm adamı onun evi yaşadığı ev, mənzil, daxma, e, məlikana fərq etmir. Bu adamın yaşadığı yerdir, yaşayış yeridir. Onun evinə ordersiz, icazəsiz, məhkəmə qərarı olmadan polis göndərmək. Hətta mülki deyimdə polis göndərmək insanı oğurlamaqdır. Bunun başqa adı yoxdur. İlham Əliyev. Lukashen kanın əqibəti sənə dərsləyilsə, sən heç bir şeydən nəticə çıxara bilməyən debilsən. Üzr istəyirəm, hətta yox, üzr də istəmirəm. Sənin gözünün qabağında sənin kimi öz xalqına davranan, sənin kimi öz xalqının başına oyun açan 26 il bir dövləti kolxos kimi idarə edilən bir debil diktatorun bütün hökmdarlığı yox olur xalqın qəzəbi dalğası qarşısında. Bu da sənə dərs deyilsə, bu da sənin ətrafında toplaşan əclaflar üçün örnək deyilsə, deməli sən ümumiyyətlə informasiyanı qəbul etmək, onu həzm etmək və ondan bir nəticə çıxarmaq qabiliyyətində olmayan debilin təkisən. Mənim deyəcəyim başqa söz yoxdur. Qəsabim o qədərdir ki, dediyim kimi, xanımlar cənablar, xahiş edirəm. Bir nəticə çıxarın ki, yazar və siyasətçi eyni səviyyədə deyil, eyni müstəvidə deyil. Siyasətçilərin demirəm ki, siyasətçilər e, siyasətçiləri həbs etməyə ular. Çünki ölkəmizdə yetərli qədər qüvvələr var ki, indi mənim sözlərimi o istiqamətə aparacaqlar, elə yozacaqlar. Yox. Siyasətçiləri, müxalifət, müxalif fikirli olan siyasətçiləri həbs etməkdə düzgün deyil. Amma mən xalqın gözündə Siyasətçi ilə adi bir yazar arasında fərqi göstərməyə çalışıram, xanımlar cənablar. Buna da dözürsünüzsə, ağə. Buna da göz yummağa çalışırsınızsə, ağə. Buna da müəyyən bəhanələr gətirib haqq qazandırmağa çalışırsınızsə, ağə, sizin vicdanınız yoxdur. Çox üzr istəyirəm. Mən də vicdansız millətin bir parçası olmaqdan utanıram. Dəyiyim ki, kimi, heç kimin özəl həyatından, onun olan ya olmayan dərdişlərindən eşitmək istəmirəm. Əm. Əm. Başdır. Bizim ölkəmizdə ümiyyətlə İlham Əliyevi qoyaq kənara. İlham Əliyevin ətrafında olan insanları qoyaq kənara. Bizim ölkədə zialı sözünü söyüşə çevrilməsinə icazə verən elə zialı təbəqəsi varmı? Müraciət edirəm. Adlarınızı çəkə bilərəm, amma başqaları başqalarından ayırmaq istəmirəm və utandırmaq istəmirəm. Amma bir al çəkəcəm, anar. Yaşçılar ittifaqının sədri. Amarbay, sizin Sovet ıı, xalq deputatları palatasında çıxışınız yadımdadır. Uşaqlıq zaman 14-15 yaşım var idi. Pristroyka zamanı çıxdınız tribunaya və oradan öz sözünüzü dediniz. Bütün Sovet ittifaqı eşiddi sizi, gördü. Sizin mənliyiniz, sizin bel sütununuz o qədər mi dəyişdi o zamanlardan bəri? Düzdür, 30 il təqribən, böyük bir müddətdir. Uzun müddətdir. Bu müddət ərzində insan müəyyən metamorfozalardan keçə bilər. Amma o zamandan bəri o qədər mi dəyişmisiniz, Anar bəy? Siz bu xəbəri eşidəndə İsmail Cəlilovdan azı məxəalət çətirsiniz. Dədim ki, mən Kəramət bəy tanımıram. Dədim ki, yəqin ki, o məndən küsüb ya mən ondan küzmüşəm ki, mən ıı, onun profilini tapa bilmirəm, yəqin ki, blokdayam. Olmasın Kəramət böyükçül, olsun hər hansı başqa yazar. Anar bəy, ıı, siz özünüzdə 1 daxilən bir vətəndaş borcu hiss edirsinizmi? Yəni mən hiss etdim. Evdə işıqlarım olmayı, olmay indi deyəsən yenə də sönüb. Çünki kondisioner işləmir. Ə e, yaxşı ki Wi-Fi-a -ya bağlanmamışam. E, yəni mən özümdə bu borcu hiss edərək istədim çıxım danışım. Mənim prezidentə çatımım yoxdur, Aranar bəy. Mən prezidentə zəng vura bilmərəm. Mən prezidentə öz fikrimi çatdıra bilmərəm. Və yəqin ki çatdırsam belə, o nu dəfələrlə debil adlandırdığıma görə mənim sözümə baxmaz. Mən belə hiss elirəm. Lakin siz ki ona debil deməmisiniz, anar bəy. Siz ki yazıçılar ittifaqının sədrisiniz, anladığım qədər. Siz ki yazarsınız. Sizin ki sülaləniz var. Sizin ki xalq arasında hörmətiniz var. Görəsən siz bu borcu hiss edirsinizmi özünüzdə? Sizin ittifaqda anladığım qədər xeyli insan var. Görək onların arasında bir dənə vicdanlısı tapılacaqmı? Bir dənəsi hökumətə müraciət eləyəcəkmi? Yazardır, həkimdir filosofdur, tarixçidir. Onları da mı bu ölkədə həbs edəcəklər? Onları da mı siyasətçi kimi vətənxayın elan edəcəklər? Onları da jurnalistlər kimi erməni lobbisinə işləyən bir təbəqə elan edib gözəm çıxdıya salacaqlar. İlham Əliyev nə zaman doyacaq bu həbslərdən? Ölkədə vətəndaş müharibəsi başlayanda mı? Ölkədə ümiyyətlə liberal demokratik düşünən insanlar qalmayana qədər mi? Ölkənin künclərində qan suyu yerin axana qədər mi? Bizim vergilərlə maliyyələşdirilən polis nə zaman dirənəcək? Deyirlər ki, polisin hamısını sövmə polislə xeyli, eee, biçtanlı insanlar var. Gözləyirəm. Gözləyirəm ki, Belarus kimi borğunç bir diktatura rejimində protesto olaraq öz uniformasını çıxarıb zibilə, zibilə atan bir polisimiz də baş olsun. Gözləyirəm mən də. Mən də istərdim bizim polislərimizin vicdanlı olduğunun bir sübutunu görüm. İlham Əliyev, bu ölkəni hansı həddə çatdırmaq istəyirsən sən? Mənim müəllimdə olsaydı, mən səni bir otağa yerləşdirərdim və sənin oğurladığın bütün o pulları o otağa tökərdim nəfəs ala bilməyəcəyinə qədər ki, o oğurladığın pulların içində boğulasan. Amma mən bunu etmərəm, niyə görə? Çünki mən qanun aliliyinə inanıram. Mən inanıram ki, sən İlham Əliyev bu xalqın qarşısında məhkəmədə cavab verməli olacaqsan bir zaman. Kəramət böyüklü tutduğuna görə yox, yəni təki ona görə yox. Sənin polisinin, sənin xüsusi xidmətlərin əlindən işgəncə verilərək öldürülən hər kəsə görə insanları şərhləyən cəzalandırıcı aparatın bütün aməllərinə görə ölkənin yoxsullarının pensiya ala bilməyənlərinin pullarına keyf elədiyinə görə o pulları ümiyyətlə ölkədən çıxardığına görə Yəni bu siyahı o qədər uzundur ki, mənim telefonumun batareyası bitəcək. Amma İlham Əliyev Lukaşenko'nun aqibətinə bax, öyrən. Hər şeyin axırı səninki 40 gündən çox davam elədi. Amma yenə də axırı gələcək. O da 26 il özünü tamamilə təhlükəsiz şəkildə hiss edirdi və ölkəyə kolxos kimi idarə eləyirdi yazarları həbs edirdi. Sənin kimi, sənin ondan fərqin yoxdur. Onun axırına bax, öz axırını düşün, göz qabağına gətir. Bəli, bizim xalq, təəssüf ki, Belarus xalqı deyil. Bizim xalq hətta Belaruslardan da, yəni dünyada yumşaq olduqlarına görə tanınan Belaruslardan da yumşağımız. Hövsləli imiş. Bilmirəm, yəni bizim xalqımızın emosionallığı həfsələsizliyi yəqin ki feysbukda bir-birinə təhqir yazmağa çatır lakin öz başında oturan zalımı taxtan devirməyə çatmır nədənsə xullasan xahiş edirəm müraciət edirəm bu ölkədə özünə ziyalı deyənlərə bu biabırçılığın axırı gəlməlidir. Daha yazarların da həbsinə dözəcəksinizsə, mənim sizə heç bir sözüm yoxdur. Siyasətçi olmayan, siyasətə qarışmayan, hər hansı müxalif partiyanı dəstəkləməyin. Yəni baxmışam video müraciətinə Dediyində bir dənə yalan varmı? Yox. Təhsilin vəziyyətindən danışdı, səhiyyənin vəziyyətindən danışdı. Bir az adını çək çəkmədiyim və məni çox irəndirən bir jurnalistdən danışdı. Və dediyin hamısı həqiqətdir. O həqiqətləri bilməyən bir dənə Azərbaycan vətəndaşı yoxdur. Onu etiraf edəcək, etməyəcək, o tamamilə başqa məsələdir. Amma bu həqiqətləri həqiqət olaraq bilməyən bir nəfər yoxdur. İlham Əliyev ətrafında yığılan o məddahlar və təlxəklər və yalançılar və sənin hər yerini öpənlərə baxma. Dədim ki, muca boysan. Boylan bir az oyanı gör. Burnunun ucundan bir az oyanı gör. Sən axırın qorxunc olacaq yoxsa? Sənə xəbərdarlıq edirəm. Məni tanımasan da bəlkə sənə çatdırarlar. Bilmirəm. Səndə axırın pis olanda bu ölkənin axırı pis olacaq. Xanımlar və cənablar. Uşaqlarınızı bucür dövlətdə, bucür ölkədə yetişdirməkdən imtina edin. Bu sizin hər birinizin bacardığınız bir işdir. Bacarmadığınız bir məsələ olsaydı, deyərdim yaxşı axırda daxildə öz içinizdə necə deyim bir həqiqət səsi, bir vicdan səsi eşidin ki bu dərəcədə də yox. Bu dərəcədə də yox. Yoxsa uşaqlarınızın da özünüz kimi qul kimi yaşamalarını istəyirsinizsə, yaşamalarını istəyirsinizsə Onda öz uşaqlarınıza sevgidən danışma mənəvi haqqınız yoxdur. Bu ölkəmizdir, bu da ölkəmizin gələcəyidir, bu da ölkəmizin bu günüdür. Belarusdakı hadisələr bunu göstərdi ki, heç bir müxalifətə ehtiyac yoxdur. Əlidir, Vəlididir, Odudur, Bududur, Gültəkindir, Sevdadır, bu ümumiyyətlə heçdimə əhəmiyyət kəsb etməyən məsələlərdir. Xalq dirənmək istəyəndə xalq qoyun sürüsü deyil. Onun qabağında gedəcək bir kəs lazımdır deyil. Xalq öz haqqlarının tapdalandığına dirənmək istəyirsə, əgər o səddə çatırsa, əgər onu ardınca aparacaq qüvvə lazım deyil. Sizi aparacaq qüvvə sizin vicdanınız olsun. Sizi aparacaq qüvvə sizin öz ölkənizin gələcəyinə inancınız olsun. Yoxsa siz xarici ölkələrdə Suriya vətəndaşları kimi qaçqın kimi, evsiz bir qaçqın, pulsuz, evsiz, eşiksiz, ölkəsiz bir qaçqın kimi qalanda çox dic olacaq xanımlar cənablar. Çox dic olacaq. Təşəkkür edirəm dinlədiyinizə görə sağ olun.